Salamlar. Bugün sizinlə sobadan istifadə etmədən, ocağın üzərində tavada, ağızda dondurma kimi əriyən, çox ləzzətli, dadından doymayacağımız, həm də asan və tez başa gələn yuxa tortu hazırlayırıq. Tortun kremi üçün qazancıya 2 ədəd yumurta, 80 qram şəkər tozu və 50 qram qartal nişastası əlavə edib qatırıq. Ardınca yarım litr südün yarı hissəsini bura əlavə edib qatırıq. Sonra qalan hissəni də əlavə edib ocağın üzərinə qoyub, qarışdıraraq qatlaşana qədər bişiririk. Qatlaşdığını gördüyümüz andan bir 40 saniyədə bişirib ocaqdan götürürük. Kremi ocağın üzərindən götürən kimi qaynar-qaynar içərisinə 120 qram qatlaşdırılmış süd əlavə edib qatırıq. Klassik dəmir bankalarda qatlaşdırılmış südlər olur. Onların çəkisi biraz fərqli olur. Biz götürdüyümüz 370 qramlıqdır. Onun 250 qramını xəmir üçün ayırmışıq. Qalan hissəni nə qaldı, onu kremə əlavə edirik. Ola bilər biraz çəkisi fərqli olsun siz götürdüyünüzün. Onu da elə-elə belə edin. 250 qramını xəmir üçün ayırın, qalan hissəsini nə qaldısa onu kremə əlavə edin. Xəmir üçün qarışdırma qabına 1 ədəd yumurta, 3-də 1 çay qaşığı duz, 1 xörək qaşığı günəbaxan yağı və 250 ml qatlaşdırılmış süd əlavə edib bunları qatırıq. Ardınca 200 ml stəkanla 2 dolu stəkan, üstə gəl 3-cü stəkanın da 3-də 1-i qədər ələnmiş unun üzərinə bir bağlama qabartma tozu əlavə edib qatırıq və sulu qarışımın üzərinə əlavə edib yumuşaq ələ yapışmayan xəmir yoğururuq. Belə yumuşaq ələ yapışmayan xəmir yoğurduq. Xəmiri yoğuran kimi gözlətmədən rulo formasına salıb 8 bərabər hissəyə bölüb 8 kündə hazırlayırıq. Kündələri 22 cm yarım diametrində nazik yayıb yığırıq. Yuxaların hamısını yaydıqdan sonra onları bir-bir bişiririk. Biz yuxaları qazın orta gözünün ən gür ateşində bişirəcəyik və yuxalar çox tez bişir. Təxminən 1 dəqiqə yarıma artıq hazır olur. Əvvəlcə tavanı istidirik və yuxaları tavaya atıb qapağını örtürük. Bir üzü qızardıqdan sonra çeviririk digər üzünə. Digər üzünü də biraz bişirib tavadan götürürük. Kojları bişirdikdən sonra onları 21 cm diametrli kələpçiklə kəsirik ki, həm kojların kənarları səliqəli olsun, tortu hazırlayanı səliqəli alınsın, həm də ki, tortun üzərini kənarlarını örtmək üçün ovuntu hazırlamağa kənarlarından çıxan hissələrdən istifadə edəcəyik. Biz ovuntu hazırlamaq üçün qoşların kənarlarından çıxardığımız hissələri əvvəlcə qovurub, sonra rondoda üyüdürük. Amma siz bunu qovurmadan da üyüdə bilərsiniz. Bişmiş krem tam soyduqdan sonra 200 qram kərə yağının üzərinə bir bağlama şəkərli vanil əlavə edib ağarıb artana qədər çalırıq. Və tam soyulmuş bişmiş kremi hissə isə bura əlavə edib çalıb hamar, gözəl, ləzzətli bir krem hazırlayırıq. Krem də hazır olduğuna görə tortumuzu yığa bilərik. Əvvəlcə altdan biraz krem çəkirik ki, kojlar tərpənməsin.
Koju qoyuruq, üzərinə bir dolu aş qaşığı ilə krem çəkirik. Və bu şəkildə digər kojuları da qoyub aralarına hər birinə bir dolu aş qaşığı krem çəkirik. Tortumuzu yığdıq, üzərini stres çəkib 1-2 saatlıq soyuducuya qoyuruq ki, kojlar yumuşalsın. Sonra üzərini bəzəyib servis edəcəyik. Tortu soyuducudan çıxarıb qəlibdən ayırırıq. Kənarlarını saxladığımız kremlə hamarlayıb ovuntu ilə örtürük. Üzərini isə 8 bərabər hissəyə bölüb kokos, ovuntu və rəndələnmiş qara şokoladla bəzəyirik. Tortumuz hazırdı, servis etdik. Yumşaq, pambıq kimi ağızda əriyən super ləzzətli bir tortdur. Mütləq hazırlayın. Özəl günlərinizdə, ad günlərinizdə hazırlaya bilərsiniz. Ekonomikdir, az vaxt və zəhmət sərf etməklə hazırlanır. Mütləq sınayın. Əgər hazırlasanız, hazırladığınız tortların şəklini çəkib Instagram direktə bizə göndərə bilərsiniz. Sizin adınızdan hekayədə paylaşarıq. Süfrələriniz bol, ruzulu, bərəkətli olsun. Allah hamıya ruzu yetirsin. Ürək istəyən ailəsi üçün pişirə bilsin. Bu qədər şəhərlərinizi gözləyəcəyəm. Videonu like etməyi də unutmayın. Hələlik.